Hər bir həyat hekayəsi kiçik bir arzudan başlayır. Uşaqlıqda oyun kimi görünən istəklər zamanla böyüyür, nə isə yaratmaq, öz işini qurmaq arzusuna çevrilir. Bir vaxtlar qurulan xəyallar çəkilən zəhmətlə gerçəyə dönür. Sən bu yolda tək deyilsən. Güclü iqtisadiyyatı olan dövlətin sənin yanındadır. Zirvələrə doğru irəli get. Birlikdə daha güclüyük. Arzularına inan. Addım at. Və hekayəni özün yaz. Sahibkarlığın inkişafı güclü iqtisadiyyatdır. Sahibkarlar iqtisadiyyatın hərəkət verici qüvvəsidir. Onlar yeni iş yerləri yaratmaqla, sosial məsələlərdə dövlətlə həmrəylik nümayiş etdirməklə ölkənin dayanıqlı inkişafını dəstəkləyir. Ölkəmizdə sahibkarlığın formalaşması və inkişafında xalqımızın ümumilli lideri Heydər Əliyevin xidmətləri misilsizdir. Ulu Öndərin rəhbərliyi ilə həyata keçirilən islahatlar, dövlət proqramları, sahibkarlara göstərilən dəstək özəl sektorun bugünkü inkişafında əhəmiyyətlidir. İndi Azərbaycanda böyük sahibkarlar təbəqəsi yaranıbdır. Və sahibkarlar təbəqəsi Azərbaycan iqtisadiyyatının aparıcı bir hissəsidir. Bugün isə bizim məqsədimiz bu görüşdə Azərbaycanda yerli sahibkarların vəziyyəti ilə daha da yaxından tanış olmaqdan ibarətdir. Və əsasən yerli sahibkarların işində nə kimi çətinliklər var, onların işinə mane göstərən faktorlar nədən ibarətdir? Devlətin, hökumətin qanunlarını, sərəncamlarını, qərarlarını yerinə yetirmək üçün onlara mane olan səbəblər nədən ibarətdir? Və nihayət sahibkarların işinin daha da səmərəli olması üçün nə etmək lazımdır? Bu məqsədlə də biz bugün bu görüşə sizlə gəlmişik. Ümummilli lider Heydər Əliyevin siyasi kursunu müasir çağırışlar fonunda uğurla davam etdirən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev
ölkə iqtisadiyyatının və sahibkarlığın inkişafında mühüm addımlar atıb. Sahibkarlığın inkişafı Azərbaycanın ümumi inkişafının əsas şərtidir. Ona görə sahibkarlara maksimum sərbəstlik verilməlidir və verilir. Və əlbəttə ki, ictimai nəzarət də daha da güclü olmalıdır. Çünki bəzi hallarda sahibkarlara qarşı ədalətsizliklər göstərilir. Bugün biznesə mane olmaq istəyən şəxslər Azərbaycana xəyanət edirlər. Dövlət siyasəti var, prezidentin iradəsi göstərilir. Belə olan halda dövlət qurumları burada maneçilik törətməməlidirlər. Əksinə, kömək etməlidirlər. Şərait yaratmalıdırlar. İmkanlar yaratmalıdırlar ki, biznes inkişaf etsin. İş adamlarının işinə müdaxilə edirlər, bundan sonra da cəzalandırılacaq. Artıq ictimaiyyət bunu görür və görəcək. Mən iş adamları ilə daim təmasdayam, görüşlər keçiririk, onların problemlərinin həlli ilə məşğuluq və onlara həmişə siyasi dəstək verilir və maddi dəstək də verilir. Təhlükəsizlik, sabitlik, gözəl bir ictimai ab-hava və biznesə dövlət dəstəyi və maddi dəstək. Bax, bu faktorlar hesab edirəm ki, milli biznes sinifini formalaşdırıb. Bütün fəaliyyət göstərdikləri bölgələrdə fəal olmalıdır. Bu fəallığı dövlət təmin edir. Mən prezident kimi həmişə sahibkarlara dəstək olmuşam, həm mənəvi cəhətdən, həm yaradılmış infrastruktur, güzəştli şərtlərlə verilmiş kreditlər və digər addımlar atılmışdır. Yerlərdə isə onlara elə şərait yaradılmalıdır ki, onlar həvəslə investisiya qoysunlar, iş yerləri yaratsınlar. Bir sözlə, onlara maneçilik törətmək yox, əksinə köməklik göstərmək lazımdır. Və özəl sektorun inkişafı ümumi iqtisadi siyasətimizin istiqamətlərini nəzərə almalıdır. Hazırda qeyri-dövlət sektoru ölkə iqtisadiyyatının və məşğulluğun əsas hərəkət verici qüvvəsidir. Lisenziya tələb olunan fəaliyyət növlərinin sayının əhəmiyyətli dərəcədə azaldılması, dövlət rüsumunun məbləğinin bir neçə dəfə aşağı salınması, lisenziyaların müddətsiz və elektron qaydada verilməsi sahibkarların işini xeyli asanlaşdırıb. Azərbaycan Respublikası ərazisində sahibkarlıq sahəsində aparılan yoxlamalar 2027-ci il yanvarın 1-nədək dayandırılıb. İqtisadiyyatda şəffaflıq səviyyəsinin artırılması, dövlətin vergi tənzimləmə alətlərindən fəal istifadəsi, sahibkarlığın dəstəklənməsi ölkədə biznes mühitini əhəmiyyətli dərəcədə yaxşılaşdırıb. Ölkə iqtisadiyyatına investisiya qoyuluşunu təşviq edən, investisiya təşviqi mexanizmi sahibkarlara vergi və gömrük güzəştləri verməklə biznes fəaliyyətini genişləndirir. Hazırda 10 strateji istiqamət üzrə sahibkarlara investisiya təşviqi sənədi verilir. Güzəştli kreditlər üzrə illik faiz dərəcəsinin 5%-ə qədər azaldılması və müraciət prosedurlarının sadələşdirilməsi nəticəsində bizneslərin əlverişli maliyyə resurslarına çıxış imkanları əhəmiyyətli dərəcədə artıb. Qeyri-neft iqtisadiyyatının şaxələndirilməsi məqsədi ilə uğurlu sənayeləşmə siyasəti həyata keçirilir.
Hazırda ölkənin müxtəlif bölgələrində 10 sənaye parkı, eləcə də sənaye məhəllələri fəaliyyət göstərir. İşğaldan azad olunmuş ərazilərdəki sənaye parkları da daxil olmaqla, burada sahibkarlara bir sıra güzəştlər tətbiq edilir. Mikro, kiçik və orta biznes ölkənin iqtisadi inkişafında mühüm rol oynayır. Ölkə sahibkarlarının 99,7%-ni KOB-lar təşkil edir. Dövlət tərəfindən KOB-ların inkişafı üçün bir sıra ünvanlı dəstək tədbirləri və mexanizmləri nəzərdə tutulur. Azərbaycan sahibkarları xarici ölkələrdə həyata keçirilən layihələrdə də fəal iştirak edirlər. Yerli məhsullarımız Made in Azərbaycan brendi ilə xarici bazarlara ixrac olunur. Yerli məhsulların təşviqində dövlət dəstəyi, xarici ölkələrdə fəaliyyət göstərən Azərbaycan ticarət evləri də önəmli rol oynayır. 2026-cı il Azərbaycanda şəhərsalma və memarlıq ilidir. BMT-nin Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası bu il Bakıda keçiriləcək. Bu sahibkarlıq üçün yeni imkanlar açır. Müasir şəhərlərin qurulmasında biznes rolunu daha da gücləndirir. Azərbaycanın VUF 13 kimi nüfuzlu tədbirə ev sahibliyi etməsi, ölkə sahibkarlarının potensialını göstərmək, beynəlxalq təcrübə mübadiləsi və əməkdaşlığın genişləndirilməsi üçün də yaxşı fürsətdir. Dövlətin dəstəyi və sahibkarların təşəbbüskarlığı birləşərək Bakıdan Qarabağa, regionlardan beynəlxalq bazarlara uzanan ölkəmizin inkişaf yoluna güc qatır. Güclü sahibkarlıq, güclü Azərbaycandır.